Yapmadık ki. Bu kişini ben tanıyorum bunun. Ata babasının o ne eşsiz sözleri. İndi Heydər Əliyev kimin ne hek bir şahsiyete. Bir Heydər adam öyle denildi. Adamı valla zan eliyor. Deyirəm de and olsun Allah. Oğlum ölende o kadar heslenmemiştim. Neyin ki o Eşref Mehdiyev o sözü denildi. Ben hala səhvləşmişim. İndi ben ikinci dəfə sənin prezident seçilməyini təbrik edirəm. Çox sağ ol, sağdan sağlıq arzu edirəm. Sen hansı kentdənsən? Avdudan. Avdu kəndindən. Bəli, bəli. Mənim atamın kəndini tanıdım. Bəli, ya bu nəfəs biz bütün ata babam biz. Qohumumuz nədir? Mənim qohumumuz nədir? Mən yalanım deyib ki. Allah eləsin. O sözlərə o qədər fikir vermir. O elə insanlar ancaq özlərinin tərbiyəsizliyini göstərir. Nə deməyəndirir məni, yalan danışır. Bu kişini mən tanıyıram, bunun ata babasını. Tərbiyəli adam elə şey danışmaz. Bəli. Mən nə isə də deyirəm, and olsun, ailəmiz yatmadı o gelir. Məni qoyan o da gelib o kişini, o da deyir, mən nə danışırsan, qanqada danışırsan, o peyğəmbərdir bu. Məhkəmə qarşısında cavab verəcək. Hə, nə isə, sağ ol. Sən bizim məhkəmə dinəmişsən. Elə göndərmişsən də bir il getmişəm. Bundan 5-6-cı dəfədir mən səninlə görüşürəm. Çox razıyam, çox sağ ol, sağ ol. Baş leytenant.